Mən bir qaxlı kimi, qax sakini olduğu kimi əlbəttə istəyirəm ki, deputatımız qaxlı olsun. Hamımız birdir, heç birimizi bir-birimizlə ayırmırıq. Amma qax sakini də olsa deputatımız çox yaxşı olar. Mən bir qaxlı kimi, yəni qaxlımızı görmək istəyərdim bir deputat kimi. Yəni sosial şəbəkələrdə də izləyirik Əhməd Şahidovu. Yəni istəyərdim ki, Əhməd Şahidov bir deputat kimi namizədliyini versin və seçilsin. Mən ona deyə bilərəm ki, Milli Məclisdə bir qaxlı deputatımız olsun ki, qax cəmaatının qeydinə qalan olsun, qax cəmaatını başa düşəndən olsun, öz rayon millətinə dəstək olundan olsun, təmsil eləsin cəmaatını, yaşayışını, dolanacağını, işlə təminatını, hər şeyinə dəstək olandan olsun. Biz bir qaxlı kimi öz yerimiz istəyirik, qaxlı olsun. Yəni, gelib sabah sözümüzü deyə bilək o adama ki, qardaş, biz sənə səs verdik, indi gəlmişik sənin yanına, biz işimizi, bizi qoşa bilərsən də qaxlı öz rayonumuzun adamı olsun. Başqa adam niyə olmalıdır başqa rayondan, başqa kənddən yəni? Öz rayonumuzun adamı olmalıdır. Mən bir qaxlı olaraq yerli kimi bu seçkilərdə xahişim budur, öz yerimiz olmağına, dəstək olmağına üçün arz edirəm. Öz yerimizi seçəsiz, dəstək oluruq ona. Əvvəla kimdirsə də xalqın qeydinə qalan şəxs olsun, xalqla bir olsun. Hər halda biz seçiriksə, biz də istəyirik öz yerlərimizdən olsun, tanıdığımız adam olsun. Biz də istəyərdik ki, bu 2020-ci ildə deputat seçkilərində yeri, bizim də deputatımız qaxlı olsun, yeri olsun. Biz də öz dərdimizi, öz sözümüzü deyə bilək. Bizim indiki zamanada oğul uşaqlarımız hamısı işsizdir. Şəxsən mənim özümün, gəlinim neçə ildir, 12 ildir məktəb, universitet qutarıbdır. Nə qədər gəzib ora, bura bir iş tapa bilmirik. Oğlum işsizdir, yoldaşım işsizdir. Qırmızı diplomla məktəb qutarıblar, işsizlik baş alıb gedir. Hamımız istəyərdik ki, bir dənə heç olmasa konserv zavodu, nəsə də bir iş təşkilat olsun, uşaqlarımız gedib orada işləsinlər, uşaqlarımız işsiz qalıb, orada, burada, çayxanalarda, yollarda, evə gələndə utana-utana gəlirlər işsizlik əlindən, evə bir qəpik pul girməyən evlər, indiki zamana bahatçılıq, hər şey baş alıb gedir, hər şey pulsuz, evdə də pulsuzluq, uşaqlarda danlayırıq, evdə də söz-söhbət olur. Ona görə istəyirik ki, bu üzümüzə gələn 2020-ci ildə heç olmasa yerimiz olsun, qaxdan olsun, öz sözümüzü, öz dərdimizi deyə bilən bir adam olsun. Biz də öz dərdimizi gedib deyək, iş istəyəndə heç olmasa bizi başa düşsünlər. Biz də insanıq, biz də yaşamaq istəyirik, heç olmasa bizim də evə bir pul gətirən olsun, biz də bu qədər əziyyət çəkməyək. Daha ucu biz də yaşlaşmışıq. Mən gələn seçkilərə mən istəyirəm ki, məscidin içi varkən dışarısa haramdır deyirlər dədə-babadan. İndi də mən istəyirəm ki, mənim yerim olsun. Ha? Mən olsun şey nə olar? İstəyirdim ki, deputatımız qaxdan olsun. Heç olmasa cəmaat tanıyan olsun, tanıyan birisi olsun, sözümüz olanda gedib deyə bilək, kəşki qaxlı olsun deputatımız, onu arzuluyuq. Cəmaatın vəziyyət ağırdır, çox çətindir, teşdə olana bilmirik kənddə, vəziyyət çətindir, uşaqlar işsizdir, iş yerləri olsa laf yaxşı olar, laf biz özümüz də gedib işləyərdik. İş olsa laf yaxşı olar, deputatımız bizə iş təşkil eləsin, gedib işləyək. Mən istəyirəm ki, 2020-ci ildə bizim deputatımız olsun qaxdan, qaxlı olsun. Öz problemlərimiz, öz müraciətlərimiz qaxlıya, qaxlıya müraciət edək. Bir deputatımız da qaxlı olsun inşallah. Bizim qaxlımız olmadığı üçün lap gözəl olar. Fəxr edək ki, bizim qaxlımız deputatdır. Bizim üçün qayğımıza qalar həmişə. Deyəcəsi işlərimizə kömək eləyər. Çox sevinərik ki, qaxımız olsun hər zaman. Hər halda yerlimiz olmalıdır. Mən çox istəyərdim ki, yerlimiz olsun. Başqa nə deyim də, hər halda qıraqqindənsə yerli cəmaatın qeydinə qalar.
Mən də istəyərəm ki, bizim bu seçkilərimizdə öz qaxlımız olsun. Heç olmasa dərdimizi, sərimizi onlara demaya biləx. Mən nə bilim, kim istəyir olsun, öz qaxlımız olsun. Bəlkə bizim də dərdimizi bilən, bizim sözümüzə səs verən qaxlımız olar. Məncə, cavan kadro seçilmək daha yaxşıdır. Cavan kadro olsun. Yaşlı kadro özünün yükünü görüb. İndi bəzi şeyləri araşdırmaqdan ötürü cavanlar, daha məncə məsləhətli olar. Bacaran qədər də bizim deputat öz yerimiz daha yaxşı olar. Mən onları heç bir niyə görməmişəm şəkilində. Bir nəfər maddi ki, bu üzərinədən var idi. Əhməd Şadi. Yox, var, Şamil Qarəhmədov var. Abi, üzərinədən dedi o olan, şəkildə görmüşəm mən onu telefonu. Ayrı, nə bilim oldu sizə. Məsləhət dizi ilə isə cavan kadro gəlsə yaxşıdır. Parlament seçkiləri ilə bağlı inşallah hər kəs iştirak edəcəkdir. Parlament seçkilərində bu 5 ildən bir keçirilən seçkilərdir və istəyərik ki, bu parlament seçkilərində bizim səsimizi eşidən bir deputat olsun. Yəni bu həqiqətən də millətin vəkili olsun. Yəni seçki vaxtı burada görünüb, sonra 5 il müddətində burada olmayan adam bizə belə deyək, lazım deyil. Yəni olsun ki, biz də ən azından sözümüzü deyə bilək. Yerli olması, qaxdan olması daha yaxşıdır. Məsələn, 12 namizəddən 11-i qaxlıdır. Biz istəyərik ki, bunların arasında məsələn seçim olsun, daha haqq eləyən bunu qazansın. Təbii ki, biz Əhməd Şahidovu dəstəkləyərik. Çünki Əhməd Şahidovun xarici təşkilat, beynəlxalq təşkilatlardakı ölkəmizi təmsil etməsi, ölkəmizin maraqlarını qoruması, eyni zamanda girovlarla bağlı apardığı işlər, bunlar hamısı biz görürük, bilirik. Yəni istəyərik ki, Əhməd Şahidov olsun və əgər bu bizim ölkəmizi xaricdə, beynəlxalq təşkilatlarda layiqincə təmsil edə bilirsə, elə rayonumuzu da Milli Məclisdə, dövlət səviyyəsində təmsil edə bilər. Yəni bizim belə deyək, namizədimiz Əhməd Şahidovdur. Digər namizədlərə də uğurlar arzulayıram. İnşallah yaxşı, yəni ölkə rəhbərliyində dediyi kimi demokratik bir seçki olar, şəffaf bir seçki olar və haqq eləyən qazanar. Deputat seçkiləri ilə bağlı hər halda rayonun özündən deputat olsa lap əla olar. Heç nə olmasa hər halda rayonda rastlaşanda sözünü deyərsən. Qıraqdan deputat seçkilər üzünü görürük, ya tanıyırıq, heç şey, rayon üçün də, kənd üçün də heç nə eləmirlər. Ya deputat da gəlib, heç tanımırıq deputatı ümumiyyətlə. Kimdir, neçidir, tanımırıq deputat. Deyirlər bir nəfər var, Azər Kərimlik, heç üzünü görməmiş, tanımırıq. Bəlkə də gəlib şey eləyib kəndə, ancaq mən liçin özüm tanımıram onu. Əksəriyyət 90% tanımır kənddə onu. Əhməd Şahid oldu, o oğlan olsa ola, gözəl ola. Var indi, daha bilmirəm, mən bilən o Əhməd Şahid oldu deyəsən. O olsa, lap əla olar. Hər halda yerdir, kənd rayonludur, dərdimizi deyərik də. Kim olur olsun, qaxlı olsun bizi, qaxlılara yarayan adam olsun, ayrınə demə. Zaskana kişna deputat kişin qaxınçına, Azər Kərimliyini yaşlı ilqam işna deputat kiş, şəli Azər Kərimliyin aqayt qajıdır, şəli heç ki Azər Kərimliyin heç cüd qajıdır. Şim rəcəs Zaskana işini qaxlı ilqa, şəsikana ki işna deputat qaxınçına kişin, işi işin dərd bir işini iki evodun qalbı qırq qımışan asmağı olsun, işini dərd ilqar ixrəcən. Zaskana işini qax rayonuyunçə, Əhməd Şahidov ikəşin deputat inşallah. Xayşan şuna işini müraciət qa ölkə. Prezidentimiz özü deyir ki, deməli, aktivliyi dəyişmək, mübarizənin formasını dəyişmək, islahatları aparmaq üçün yeni qüvvələrdən istifadə etmək, yeni iş qüvvəsindən, yeni gənclərin enerjisindən daha yaxşı səmərəli istifadə etmək üçün yeni Milli Məclisin seçilməsini təklif edib. Bir halda belə olubsa, biz əslində köhnə heyətlərdən namizədləri dəstəkləməli deyilik. O namizədlər əslində öz namizədliklərini vicdanları qarşısında cavabdehlik sayaraq verməli deyirlər. Veriblərsə də xalq onları dəstəkləməməli. Əsasən
yeni, enerjili, müasirliyi olan, sonra xalqın əli çatan adama səs verməlidir ki, irad tutanda da sabah irad tutmaq olsun, söz çatdırmaq olsun, fikri demək olsun, xalqın arasında olsun, xalqın vəziyyətini başa düşə bilsin. Orada qərarlar qəbul olunarkən, məsəl üçün, xalqı bütün təbəqələrin maraqlarını güdməyi bacaran qanunlara qəbul olunmasına nail olsun. Əgər xalqın ziyanına, xalqın əleyhinə, xalqın müəyyən təbəqələrini əzəcək qanunlar, ziyan verəcək qanunlar qəbul olunmasına çəkinsinlər. Belə adamı, əlk yoxsa, məsəl üçün, biznesmenlər yığılır, sahibkarlar yığılır və nazirlər yığılır, belə adamlar yığılır, onlar da ki, yalnız bir marağa, kim olu olsun səs verməyə, yekdirliklə səs verməklə günümüzdə də bir nəfər əleyhinə 99% əleyhinə olmaq şərtində hər dəfə səs vermək gedir. Bu mübarizədə xalq da, dövlət də inkişaf edən şeydir. Parlamentin özündə də əgər mübarizə olmalıdır, müxtəlif fikirlər uğrunda, fikirlərin həyata keçirilməsi uğrunda mübarizə geçməlidir, sözlər deyilməlidir ki, bu nəticəsində nöqsanları görə bilsin, dövlət də o nöqsanları aradan qaldıra və düzəldə bilsinlər, düzəlik eləyə bilsinlər. Çünki nöqsanları heç kəs demirsə, hər şeydən razısa dövlət, heç nə düzəlməyə bilər və mübarizə getməz. Buna görə də mən əslində qaxlı gənc namizədlərin lehinə səs verməyə dəvət edirəm hamısını. Yəni, bu yeni namizədliyi verilən gənclərin içərisində çox səviyyəli uşaqlar da var, səviyyəli nümayəndələr də var. Onlar, məsəl üçün, götürək belə Əhməd Şahidovu, məsəl üçün, mən layiqlı namizəd kimi bilirəm öz fikrinə, çünki onun beynəlxalq səviyyədə insan hüquqlarını, azadlıqlarını qorumaq uğrunda mübarizəsi, fikirləri məni qaniyə edir. Beynəlxalq səviyyədə, beynəlxalq qanunlar çərçivəsində başqa ölkələrdə, təşkilatlarla əlaqəli şəkildə hüquqların, insan hüquqlarının müdafiə edilməsi uğrunda mübarizə aparır. Bu yolda da ona uğurlar arzulayıram. Eyni zamanda parlament seçkilərində də onun layiqli səs alacağına inanıram.